Haber verdiğimiz kimi Azerbaycanlı kriminal avtoritet Lotigoli Türkiye'nin Antalya şəhərində qətlə yetirilib. Sosial şəbəkələrdə Nadir Səlifovun ölümündən öncə anlar yayılıb. Görüntülərdə Lotigolini öldürən Xan Əhmədlinskinin Səlifovla eyni oteldə qaldıqları görünür. Lotigolini öldürən şəxs video çəkir və Gulini öldürməyə hazırlaşır. Çox güman ki, o videonu çəkib Gulinin ölümünü sifariş verən şəxslərə göndərir və bildirir ki, buradayam, artıq öldürməyə hazır.